Salam, dəyərli izləyicilər. İndi sizə bugün OTK tərəfindən keçirilmiş 11-ci sinif buraxılış sınaq imtahanının riyaziyyat suallarının izahını verəcəm. Kanala abunə olmağı və videoları bəyənməyi, eyni zamanda şərh yazmağı unutmayın. Başlayaq ilk sualdan. ABC üçbucağında BH-AC perpendikulyar, ABY bucağı YBC bucağına bərabər, bucaq A-na verib 70 dərəcə, buranı 70 verib, bucaq C-ni verib 60 dərəcə, bizdən HB-ni soruşur. Bura nəyə bərabər? Bizdən bunu soruşur. Bura X deyirəm. HB bucağını soruşur. İndi ABH düzbucaqlı üçbucaqdır. Bura 90-dır. Demək, bura olacaq 20 dərəcə. İndi bucaq A 70, bucaq C 60 olduğu üçün cəmləri 130-dur. Buradan da çıxır ki, bucaq B də olacaq 50 dərəcə. Bucaq B 50 dərəcə olacaq. Çünki üçbucağın daxili bucaqların cəmi 180-dir. 180. İndi bucaq B 50 dərəcə olduğu üçün burada baxırıq ki, burada A, B, Y, YBC bərabərdir. YBC bərabər deməli, burada olacaq 20 plus X. 20 plus X. Çünki ABY 20 plus X'dir. ABY. Buna YBC də 20 plus X olacaq. İndi buradan görünür BHC düzbucaqlı üçbucaqdır. BHC düzbucaqlı üçbucaq olduğu üçün buradakı bu bucaq. Yəni X üstə gəl 20 plus X 30 olmalıdır. Çünki C bucağı 60 olduğu üçün bura 30 olmalıdır ki, bura ümumi 30 olmalıdır ki, cəm 90 olsun. Buradan da çıxır ki, 2x-imiz bərabərdir 10 dərəcəyə və x alınır burada 5 dərəcə. Yəni doğru cavabımız burada D variantı 5 dərəcəyə bərabərdir. Bunların hazır düsturları da var, ehtiyac yoxdur düstur əzbərləməyə. İkinci sualımız və sual belədir. 15 üstü n ədədin natural bölənlərin sayı 25 olarsa n tapın. Əvvəlcə 15 mürəkkəbdir, yazılır bu şəkildə. 3 vur 5 üstü n. Bu da bərabərdir 3 üstü n, 5 üstü n. İndi 3 də 5 də sadədir. Artıq verilmiş ədəd sıra vurgulara ayrıldı. Natural bölənlərin sayını tapmaq üçün qüvvətlərin üzərinə bir gəlib hasilini tapacağıq. Bu natural bölən sayıdır. Bərabərdir 25-ə. Hasil 25 isə deməli n plus 1 nədir? N plus 1-in özü 5-dir də. 5 ilə 5 25 edir. Deməli n olacaq 4. Doğru cavabımız olacaq Y variantı. Üçüncü sualımız. İfadəsinin qiymətini tapan. Bunu iki üsulla yazmaq olar. İkinci üsul məncə daha rahatdır. Burada dərəcə 8-dir. Burada dərəcə isə 4-dür. İkinci olan ifadəni 4-cü dərəcənin kök altında. Bax, bunu mən dərəcə 8-ə gətirəcəm. Dərəcə 8-ə getmək üçün kökün dərəcəsini 2-yə vurmam lazım. Olacaq 8-ci dərəcədən kök altında. Bunda yazırıq kökdə 5 plus kökdə 3-ün kvadratı. Bu da bərabərdir 8-ci dərəcədən kök altında. Kökdə 5-in kvadratı 5, kökdə 3-ün kvadratı 3, üstə hasənin 2 misli 2 kökdə 15. Yəni bu da bərabərdir 8-ci dərəcədən kök altında 8 üstə 2 kökdə 15. İndi baxırıq nəyə? Dərəcələri eyniləşdir. Hasil olduğu üçün bir dənə kökün altında yazırıq, hasilini tapacaq. 8-ci dərəcədən kök altında 8 minus 2 kökdə 15, 8 plus 2 kökdə 15. Bu da bərabərdir 8-ci dərəcədən kök altında 8-in kvadratı çıxılsın 2 kökdə 15-in kvadratı. Bu da bərabərdir 8-ci dərəcədən kökdə 64 çıx 60. 8-ci dərəcədən kökdə 4. Bu da bərabərdir 8-ci dərəcədən kökdə 2-nin kvadratı. Kökün dərəcəsi ilə kök altı ifadənin qüvvətini 2-yə bölsək 4-cü dərəcədən kökdə 2 alınacaq. Yəni cavabımız olacaq burada 4-cü dərəcədən kökdə 2, yəni Y variantı. Dördüncü sualımız. Euler-Venn diaqramına əsasən işlənmiş hissəni tapın deyir. Birinci işlənmiş hissə A ilə B-nin kəsişməsidir. İkinci işlənmiş hissə isə A ilə C-nin kəsişməsidir. Deməli, burada bu necə yazmaq olar? Burada. Deməli, B ilə C-nin birləşməsini mən A ilə kəsişdirsəm, həmin hissəni verəcək. Həmin hissəni. Deməli, B ilə C-nin birləşməsini A ilə kəsişdirməliyəm. Doğru cavabımız
C variantı. 5-ci sualımız və sual belədir. Tənlinin köklərindən biri 3-dür, digər kökünü tapın. Bu tənlik, kvadrat tənlik olduğu üçün kvadrat tənlinin kökləri hasili x1 vur x2 bərabərdir c bölünsün a. Kökün biri, buna x1 deyirəm, x1 verib 3. 3 vur x2 bərabərdir. C sərbəstdir, -9. A isə x qatının əmsalı, yəni 2-dir. Buradan alınır x2 bərabərdir. Hər tərəfi 3-ə bölsəm, -3-ün 2-yə nisbəti. Bu da olacaq -1,5. Yəni doğru cavabımız burada Y variantı -1,5-ə bərabərdir. 6-cı sual. 2 rəqəmli ədədin rəqəmlərin cəmi 12-dir. Deməli, 2 rəqəmli AB ədəddir. Rəqəmləri cəmi 12-dir. Bu ədədin onluqları göstərən rəqəm təklərini göstərən rəqəmin 50%-nə bərabərdir. Deməli, demək istəyir ki, A bərabərdir B-nin yarısı. A B-nin yarısıdır. 2 rəqəmləri tapın. Buradan çıxır ki, B bərabər olacaq 2A. B-nin yerinə 2A yazsaq, 3A olacaq 12, A 4 olacaq. A 4 isə B də olacaq 8. B də 8. 2 rəqəmləri tapın soruşur. A-B'ni soruşur. 48. Doğru cavabımız olacaq C variantı. 7-ci sual. A nöqtəsindən çevrəyə AD və AY toxunları çəkilmişdir. Bucaq DFY 75 dərəcə olarsa, bucaq DAY-ni tapın soruşur. Burada nəyə fikir veririk? Deməli, DFY bucağı daxilə çəkilmiş bucaqdır. Daxilə çəkilmiş bucağın dərəcə ölçüsü söykəndiyi görsün yarısıdır. Yəni bunların yarısı olacaq. 75 olduğu üçün bura olacaq 150 dərəcə. Növbəti qayda iki toxunan arasındakı bucaqla, yəni bu alfa ilə ikisi arasındakı bu qövsün cəmi 180 olur. Deməli, alfa 150 olduğu üçün deməli alfamız olacaq 30 dərəcə. Yəni cəmi 180 olması üçün. 8-ci sual. İfadəsini sağlaşdırın. İndi baxaq. Sürətdə. Deməli, A üstə 9 plus A kubdur. A kub. Məxrəcdə A üstə gəl 1 böl A. A kvadrat üstə gəl 1 böl A kvadrat çıx 1. İndi sürət məlum məsələ. A kubunu çıxarsam mötərizə xaricinə qalır A üstü 6 plus 1. Plus 1. Bunu bildik. Məxrəzdəki ifadə isə A kub üstə gəl 1 bölünsün A kub deməkdir. Məxrəzdəki ifadə bu deməkdir. Yəni bunun açışıdır. Yəni A kub üstə 1 bölü A kubun açışıdır. Bu bərabərdir. A üstə gəl 1 bölünsün A. Vurulsun A kvadrat. Çıx hasilləri 1 üstə gəl 1 bölü A kvadrat. Sadəcə -1-i sonraya verib deyə çaşdırmaq üçün. Yəni məxrəzdəki ifadə A kub üstə 1 bölü A kub deməkdir. Yəni A kub üstə gəl 1 bölünsün A kub. İndi sürəti də məxrəci də A kuba vursam, sürəti A kuba vuranda olacaq A üstü 6, vurulsun A üstü 6 plus 1. Məxrəci də A kuba vuranda A üstü 6 plus 1 alınır. Bunlar ixtisar gedəcək. Nəticədə qalır bizdə A üstü 6. Yəni doğru cavabımız burada D variantı. 9-cu sual. X çıx 2 sayda işçi bir işi 12 saata, X çıx 6 sayda işçi isə həmin işi 18 saata yerinə yetirərsə X ədədi tapın. Aydın məsələdir ki, işçilərin sayı ilə zaman tərs münasibdir. Tərs münasib olduğu üçün hasilləri sabitdir. Ona görə yazırıq 12 vurulsun X çıx 2 bərabərdir 18 vurulsun X çıx 6. Burada ixtisar gedir 6-ya. Burada 2, burada 3. 2-ni içəri vursaq 2x çıx 4, bərabərdir 3x çıx 18-ə. Buradan alınır ki, x bərabər olacaq 14. Yəni x-imiz burada 14-dür. Bizə x-i soruşur. Yəni x çıxdı burada 14-ə bərabər. 10-cu sual. İfadəsinin qiymətini tapın. Məsələn, 1 çıx 4-də 1-i biz yazırıq. 1 çıx 2-də 1, 1 plus 2-də 1. Yəni müxtəsər kimi. 1 çıx 9-da 1 yazırıq. 1 çıxılsın 3-də 1,
1 plus 3'də 1. Sonra 1 çıx 16'da 1. 1 çıx 4'də 1. 4'də 1. 1 plus 4'də 1. Bu şəkildə davam edəcək. Nəhayət 1 çıx 15'də 1. 1 plus 15'də 1 alınacaq. Bərabərdir. 1-dən 2'də 1 çıxanda 2'də 1. 1-dən 1-in üzərinə 2'də 1 gələndə 2'də 3. Sonra 3'də 2. Sonra 3'də 4. 4'də 3. 4'də 5. Bu şəkildə davam edir. 15'də 14. 15'də 16. 15'də 16. İndi burada fikir verin. 2'də 3'dən 3'də 2 hasıl 1. 3'də 4, 4'də 3. Bu şəkildə davam edir. Yəni düzgün olmayan kəsir özündən sonra gələn düzgün kəsilən ixtisar gedir. Deməli burada bu ikisi qalacaq. 2'də 1 qalacaq, bir də 15'də 16 qalacaq. 15'də bu ikisi qalacaq. Qalanları ixtisar edəcək. Hasilləri 1 olacaq. Məsələn, bundan əvvəl 15'də 14'dən əvvəl 14'də 15 var. Hasilləri 1. Bundan sonra da 5'də 4 var. Hasilləri yenə 1 olacaq. Ona görə qalır 2'də 1 ilə 15'də 16'nın hasili. Bu da o da neçə? 15'də 8. Yəni doğru cavab burada A variantı. 15'də 8'ə bərabərdir. 11-ci sual. A kvadrat plus B kvadrat 34 və AB hasili 15 olarsa A plus B cəmin müsbət qiymətini soruşur. Baxın, A plus B soruşduğu üçün mən bunu yazıram bu şəkildə. A plus B'nin kvadratı yazsam əgər, bunun altında 2AB var. Amma burada 2AB yoxdur. Çıx 2AB yazmalıyam ki, doğru alınsın. Bərabərdə 34. A plus B'nin kvadratı çıxılsın. AB 15'dir. 2AB olacaq 30. Bərabər 34. A plus B'nin kvadratı bərabərdir 64'ə. A plus B bərabərdir plus minus 8. Həm mənfi, həm müsbət ola bilər. Müsbət soruşduğu üçün cavabımız olacaq E variantı. Müsbət 8. 12-ci sual. AB D-yə paralel, BC DF paralel, ABC-ni verib 110 dərəcə. Yəni buranı verib 110 dərəcə. İndi bizdən soruşur YDF. Yəni bu bucaq nəyə bərabərdir? Bu bucaq nəyə bərabərdir? İndi AB ilə D-yə mən bunu bu şəkildə uzatsam, bunu da bu şəkildə uzadıram. Belə bir şey alınsın. İndi baxaq. Bunu da belə uzadaq. Biraz uzaq oldu. Nəysə. Deməli, hələ ki belə qalsın. Deməli, AB D-yə paralel. AB D-yə paraleldir. BC də DF paralel. BC DF paraleldir. Bunu baxın, bu şəkildə uzatsaq. Bu şəkildə uzatsaq. Deməli, baxın, BC bura belə L desək, BC LF-ə paralel olacaq. BC DF-ə, BC BL. Deməli, burada olacaq 110 dərəcə. Bura 110 dərəcə olacaq. Onu bilirik. Bura 110-dursa, bura olacaq 70 dərəcə. 70. Cavabımız 70 qalacaq. Çünki bu bucaq uyğun bucaqdır. Çünki AB D-yə paraleldir. Uyğun bucaq olduğu üçün cavabımız o da burada 70 dərəcə. Yəni cavab 70 dərəcə. Əslində bu xəttə ehtiyac yoxdur. Ya birbaşa bir dənə xətt də çəksəydi, yəni bu xətt çəkilir bəs edir. Yəni buranı birləşdirsə bəs edir. Çünki bura 110-dursa, burada 110 olacaq. Çünki bu iki bucaq nədir? Bu iki bucaq deyirəm. BC ilə DF paraleldir. Bu bucaqla da bu bucaq uyğun bucaqdır. Bura 70-dirsə, burada olacaq 70 dərəcə. Çünki DY ilə AB paraleldir. Yəni doğru cavabımız burada 70 dərəcəyə bərabərdir. Üçüncü sual və sual belədir. AB-yə paraleldir. ABD. Buranı verib 70 dərəcə. DC parçası BD'nin tənbirəni, yəni bura alfa, burada alfadır.
DCK. DCK. Bu bucağı soruşur. İndi baxırıq burada 70 dərəcə ilə buradakı bucaq nədir? Daxili çarpazdır. Yəni 2 alfa bərabərdir 70-ə. Alfa alınır 35. Alfa ilə x isə daxili bir tərəfli bucaqlardır. Daxili bir tərəfli bucaqların cəmi 180-dir. Alfa 35 olduğu üçün x-imiz də çıxacaq burada 145 dərəcə. Yəni doğru cavabımız olacaq C variantı. 145 dərəcə. 14-cü sual. ABC üçbucağında bucaq ABC 90 dərəcə. Yəni buranı 90 verib. BD AC perpendikular burada 90'dır. AD DC BD 125 olarsa BD'ni soruşur. Mən BD'yə H desəm, bura N desəm, M vur N vur H'ı bizə verib 125. Biz bilirik ki, düzbucaqlı üçbucaqda düz bucaq təpəsindən çəkilmiş nülün kvadratı hipotenuzla ayrılıq hissələrin hasilidir. Deməli, M-nin yerinə mən H kvadrat yaza bilərəm. H kvadrat vur H bərabərdir 125-ə. H kub bərabərdir 125. H alınır 5. Deməli, burada doğru cavabımız olacaq 5'ə bərabər. Yəni 10-cu sualın cavabı 5'ə bərabərdir. 15-ci sual. 10 detallı usta 3 günə, şagirdlər isə 5 günə hazırlayır. 10 detallı 3 günə. Deməli, 10 detallı usta 3 günə hazırlayırsa, şagird isə 5 günə deyir hazırlayır. Deməli, baxaq, 10 detal usta 3 gün. Deməli, bir gündə x olacaq da. Onda x bərabər olacaq 10/3. Yəni, ustanın bir gündə hazırladığı detal sayı 10/3 alınacaq. Şagird isə 5 günü hazırlayır. 5 günə, 10 detalı 5 günə. 10 detalı 5 günə hazırlayırsa, bir günə şagird y. Buradan alınır ki, y neçədir? Y2. Deməli, usta bir günə 10/3 detal hazırlayır. Bu isə 2 sayda. İndi deyir, neçə gün? Neçə günə 560 detal hazırlayırlar. Ben neçə günə? Günlərin sayına T desəm, bir gündə bunların cəmi olacaq. 3'də 10, 3'də gəl 2. Yəni 3'də 10, 3'də gəl neçə? 3'də 6. Yəni 3'də 16. Yəni bir gündə bunlar 3'də 16 sayda detal hazırlayırlar. 560'ı da bölməliyəm 3'də 16'ya. 560 vurulsun. 16'da 3. 16'da 3. Burada x gelir 8'ə. 8'ə x eləcək. 8'ə burada 2. 8'ə 2. Burada isə 70. Təzədən burada 2'ye x olunacaq. 35 vur 3. Yəni 105. Yəni doğru cavab olacaq burada 105 gün. Yəni eksi bir yerdə 560 detalı 105 günə hazırlayırlar. 16-cı sual və sual belədir. A və B çoxluqları üçün A'nın element sayısını 3'ə vuranda B'nin element sayısını verir deyir. A çıx B fərqinin element sayısı 5'dir. B çıxar fərqinin element sayısı 19'dur. Kəsişmə element sayısını soruşur. İndi baxaq. Bu tip suallar yazmaq üçün rahat olur. Venn diaqramıdır. Venn diaqramı. Deməli A, B. İndi A çıx B'ni 5 verib. Buranda 19 verib. Mən bura x deyirəm. İndi ki A'nın element sayısını 3'ə vuranda, yəni 3 vurulsun 5 plus x. Bizə verir B'nin element sayısı. Yəni x plus 19'u verir. 15 üstə gəl 3x bərabərdir x üstə gəl 19. 2x bərabərdir 19 çıx 15'ə. 2x bərabərdir 4'ə. Deməli x bərabərdir 2. X 2'dir. X kəsişmədir. Bizdən kəsişməni soruşur. Deməli doğru cavabımız burada 2'ye bərabərdir. 17-ci sual. A plus B'nin kvadratı bərabər 4AB olarsa, A çıx B plus 4 ifadəsinin qiyməti tapın. İndi baxaq. Bunu yazırıq. A kvadrat plus 2AB plus B kvadrat çıx 4AB bərabərdir 0. Burada alınır A kvadrat çıx 2AB plus B kvadrat bərabərdir 0'a. Bu bizə verir A çıxılsın B'nin kvadratı bərabərdir 0. Deməli, A çıx B özü 0'dır. Bizə bunu soruşduğu üçün A çıx B plus 4 olacaq.
0 plus 4 yani 4. Doğru cevap burada 4'e bərabərdir. Növbəti sual 18-ci sual. İfadəsinin qiymətini tapın. Burada ortaq kökdə 3 var. Kökdə 3'ü çıxardıram. 1 plus kökdə 5. Burada kökdə 2'ni çıxardıram. 1 plus kökdə 5. Bölünsün. Kökdə 3 çıx kökdə 2. Hələ ki birinci bir kəsrə baxıram. İndi baxıram 1 plus kökdə 5 nədir? Ortaqdır. Çıxarıram mötərizə xaricinə. 1 plus kökdə 5'i. Qalır kökdə 3 çıx kökdə 2. Bölünsün. Kökdə 3 çıx kökdə 2. Bunlar ixtisar gedir və qalır 1 plus kökdə 5. Yəni kökdə 5 plus 1. Yəni kökdə 5 plus 1'i vurmalıyam kökdə 5 minus 1'ə. Kökdə 5 plus 1 vurulsun kökdə 5 minus 1. Bu da müxtəsərdir. Kökdə 5'in kvadratı çıx 1'in kvadratı. Yəni 5 çıx 1 nəticə olacaq 4. Yəni doğru cavab burada 4'ə bərabərdir. Doğru cavabımız burada 4'dür. 19-cu sual. Deyir ki, aralardakı məsafə 960 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtomobil yola düşdü. Onlardan birincisi bu yolu 16 saata, o biri isə 14 saata gedir. Görüşənə qədər birinci avtomobil nə qədər yol gedir deyir. İndi baxaq. Deməli, məsafə 960'dır. 960. İndi baxaq. Biri 16 saata gedir bu yolu. Deməli, birinci avtomobil, ikinci avtomobil. Bunun sürətinə V1 deyirəm, bunun sürətinə V2 deyirəm. İndi biri 16 saata gedirsə, bu 16 saatdırsa, deməli V1 tapmaq üçün gedilən yol 960'ı bölməliyəm 16. Bu deyir 60. Yəni burada 60'dır sürət. İkincisi isə deyir. O biri isə 14 saata gedir. Deyir ki, onlardan birincisi bu yolu 16 saata, o biri isə 14 saata gedir. 14 saata. Onda onun sürəti tapmaq üçün 960'ı bölmək lazımdır 14'ə. Yəni nə olacaq burada? 2'yə ixtisar eləsəm 7'də 480. Bu da bunun sürəti. 480 bölü 7. Bunun sürəti. İndi görüşənə qədər birinci avtomobil nə qədər yol gedir? Görüşənə qədər. Mən burada nə etməliyəm? Burada. Elə bil ki, T saatdan sonra görüşsələr, birincinin getdiyi yol olacaq 16T. 16T. 16 deyirəm, üzr istəyirəm. 60T. Sürət vur zaman. O birisində olacaq 480 T bölü 7. Bərabər olacaq 960. Yol artıq elə ki, bunlar gəlib görüşdülər burada. T saatdan sonra da. Bu buradan gəlir. Ümumi məsafə olur 960. Hər birini 60'a bölsək, T üstə gəl 8T bölünsün 7, 60'a böləndə bərabərdir. 60'a böləndə neçə düşür? 16 düşür. İndi burada da alınır 15T bölü 7 bərabərdir 16. T bərabər olacaq 7 vur 16 böl 15. Yəni T budur. İndi deyir ki, görüşənə qədər birinci avtomobil nə qədər yol getmişdir? Birinci avtomobilin də sürəti 60'dır. 60'ı vurmalıyam. 15'də 7 dəfə 16. 7 dəfə 16 edir 112. 60'ın 15 ixtisar edəcək. 4 vur 112. 4'ü də 112'yə vuranda bizə verəcək 448. Deməli, görüşənə qədər birinci avtomobil 448 kilometr yol gedir. Doğru cavabımız burada 448'e bərabərdir. Birinci sual var. Sual belədir. D düz xətti A və B mərkəzləri çevlərə uyğun olaraq C və D nöqtələrində toxunur. AC 16'dır. Sonra BD 6'dır. CD 24'tür.
Bu şeyler arasında en kısa məsafə soruşur. En kısa məsafə. Mən nə edəcəm? Birinci. Bunların mərkəzlərini birləşdirsəm, bu şəkildə birləşdirsəm, en kısa məsafə bu buranı soruşur bizdən. Buranı soruşur. Bura 16'dır, burada 4'tür. Şimdi ben bunu ayrıca burada çəkəcəm. Deməli 6 bura, 24 bura, 16 da burada. Mən elə bil ki, buna birləşdirəcəm bu şəkildə. 6 isə burada 6, bura olacaq 10. Bura 24 isə burada 24. 24, 10 Pifaqoran bölgüsü 25. Burada tapdıq 25. İndi deməli AB məsafəsini biz tapdıq 25. 25'e bərabər. Bizə buranı soruşur. Burada x deyirəm. X üstə gəl 16 plus 4 bərabər olacaq 25'e. X'imiz olacaq 5. Deməli ən qısa məsafə burada olacaq 5'e bərabər. Doğru cavabımız burada 5'tir. Əldə birinci sual var. Sual belədir. 180 kilogram 20%li duz məhlulundan nə qədər su buxarlandırma lazımdır ki, məhlulun duzluğu 24% olsun. 180'in 20%'ini tapıram. 36. Bu duzdur. Duz. Şimdi bizə deyir ki, 180'in içərisindən, bu məhlulun içərisindən nə qədər su çıxartsaq, bunun %24'ü məhlul olacaq. Yəni duz olacaq. %24'ü. Əvvəl olacaq duzla miqdarı 36'dır. Burada 36'na 24 ixtisar olunur nəyə? 12'ye. Burada 2, burada 3. Sonra eyni zamanda 2 ilə də 100 ixtisar olunacaq. 1 burada 50. Buradan alınır ki 180 çıx x bərabərdir 100 dəfə 50 150'yə. X də alınır 30. Deməli 30 kilogram buxarlansa nəticə nə olacaq? Nəticə olacaq 24%li məhlul. Doğru cavab 30'a bərabərdir. 22. sual. Perimetri 60 cm olan ABCDF figurunda ABC, ADF və DC'ye bərabərli üçbucaqlardır deyir. AC parçasının uzunluğunu soruşur. Şimdi baxaq. Bura A desək, burada A'dır. Bura B desək, burada B'dir. Üzrüstəm, burada B'dir. Burada C desəm, burada C'dir. Şimdi bu ABCDF figurun perimetri deməli 2 dənə A var, 2 dənə C var, bir dənə nə var? Bir də 2 dənə B var. 2 dənə B. 2 dənə B'yə bərabərdir. Bu da bərabər nəyə? 60'a. Deməli hərəsindən 2 dənədir də. 2A, 2C, 2B. Deməli A plus B plus C nəyə bərabər olacaq? 2 bərabər 30. İndi digər tərəfdən də baxırıq ki, ABC bərabərli üçbucağın AC tərəfi AD ilə DC'nin cəmidir. AC A'dır. A bərabərdir. AD B'dir. CD də nədir? C'dir də. Bərabərli üçbucaqdır. Bu B, bu C'dir. Deməli A'nın yerinə B plus C yaza bilərik də. A'nın yerinə B plus C və ya da B plus C'nin yerinə mən bura A yaza bilərəm. Buna görə alınır 2A bərabərdir 30'a. A alınır 15. A'nı tapdıq 15. Bizdən də soruşur AC parçası. AC parçası ilə A'nın uzunluğudur da. Yəni cavab burada olacaq 15. Doğru cavabımız 15'e bərabərdir. Üçüncü sual. Və sual belədir. 80 nəfərlik bir qrupda X qəzetini oxuyanların sayı Y qəzetini oxuyanların sayının 4 mislidir. Deməli X, Y. Deməli burada A nəfərdirsə, burada olacaq 4A nəfər olacaq da. X qəzetini oxuyanların sayı Y qəzetini oxuyanların sayının 4 mislidir. İndi hər iki qəzeti oxuyanların sayı qəzet oxumayanların sayına bərabər olarsa X qəzetini oxuyanların sayını tapın. Yəni, maraqlı bir sualdır.
Deməli, burada nə edəcəyik? Venn diaqramı çəkəcəm, Venn diaqramı. X qəzeti, Y qəzeti. Bu ümumiyyətlə ehtiyatlı olmalısınız. Bu söhbət fərqli sualdır. Deyir ki, hər iki qəzeti oxuyanların sayı qəzet oxumayanların sayına bərabərdirsə, qəzet oxumayanlar da var. Deməli, burada mən bunu burada da 80 nəfər ümumi sinifdir. Ümumi sinif. Burada 80 nəfərli sinifdir. Sinif yazıram burada. Deməli, X, Y. İndi deyir ki, hər iki qəzeti oxuyanların sayı qəzet oxuyanların sayına bərabər olarsa, mən bura A desəm, deməli, qıradakı burada A olacaq. Deyir ki, hər iki qəzet oxuyanların sayı qəzet oxuyanların sayına bərabər olarsa, yəni A A-ya bərabərdir. Bunu bildik. Deməli, başda deyir ki, X qəzetini oxuyanların sayı, Y qəzetini oxuyanların sayını 4 mislidir. Mən bura B desəm, bura olacaq 4B. Bura B. Deməli, bura olacaq 4B çıx A. Çünki X 4B olması üçün. Burada olacaq B çıx A. B çıx A. İndi baxaq. İndi gör nə alır. Bunları toplasaq, sinifdə ümumi sayı verəcək də. 4B çıx A plus A. B çıx A plus A. Bərabər nəyə? Bərabər 80-ə. İndi fikir verirsiniz, A'lar gedir burada. Nə alınır? 5B 80-ə bərabərdir. B alınır 16. B-nin tapdı 16. İndi bizdən soruşur, X qəzetini oxuyanların sayı. O da 4B daxil. 4 dəfə 16. Nəticə olacaq 64. Yəni, doğru cavab burada 64-ə bərabərdir. Iyirmi dördüncü sual. Sual belədir. A kvadrat plus B kvadrat 6AB bərabər olarsa, A plus B bölünsün açıq bir ifadəsini gəlin tapın. A da B-dən müsbətdir və A B-dən böyükdür həm də. Burada nə edəcəm? Birinci A plus B alınması üçün bərabərliyin hər tərəfini 2AB alıb eləsəm, A kvadrat plus 2AB plus B kvadrat olacaq 8AB-yə bərabər. Burada olacaq A plus B-nin kvadratı bərabərdir 8AB-yə. A plus B olacaq kök altında 8AB. Müsbət olacaq. Çünki A da belə müsbətdir. Hər tərəfdən 2AB çıxsam, A kvadrat çıx 2AB plus B kvadrat bərabər olacaq 4AB-yə. A çıx B-nin kvadratı bərabər 4AB. A çıx B də bərabərdir kök altında 4AB. İndi bizdən də bu iki ifadənin nisbətini soruşur. Nisbətini soruşursa yazırıq kök altında 4AB. Özün kök altında 8AB-dir. 8AB bölünsün kök altında 4AB. Bir kökün altında yazsaq 8AB bölü 4AB. AB-lər getdi və kök altında 2 qalır. Yəni doğru cavab burada kökdə 2-yə bərabərdir. Növbəti sualımız gəlir. Qonşu bucalardan birinin dərəcə ölçüsünün 3 misli, digərinin dərəcə ölçüsünün 2 mislinə bərabər olarsa bu bucaları tapın. Yəni qonşu bucalar. Yəni birinin x isə 3x bərabər nəyə? 2y-ə. Deməli, burada nə çıxır? Qonşu bucaların cəmi bu heç. 180 dərəcəni yazdıq qıraqda. 180 dərəcə. Burada nəyə baxırıq? X-imiz 2K-dır, y-imiz də 3K-dır. Gətirib yerinə yazsaq, 5K bərabərdir 180 dərəcəyə. K alınır 36 dərəcə. K-nı tapdıq 36 dərəcə. Deməli, x olacaq 72 dərəcə, 2K-dır. Y də olacaq 3K, yəni 336, 108 dərəcə. Yəni, biri 72-dir, biri 108. Sualların izahı bu qədər. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın.